Hərbi jurnalist Andrey Çaplyanka məlumat yayıb ki, Rusiya işğalçıları Mariupoldakı Azovstal zavodu ərazisinə yenidən hücuma keçiblər. Stat, hazırda zavodun ərazisinə girməyə çalışırlar. Məlumatı Azov alayının komandirinin müavinində təsdiqləyib. Əlavə məlumat yoxdur. Statın sonu. Onun sözlərinə görə hücumdan əvvəl Rusiya aviasiyası Azovstal ərazisini bir neçə saat dayanmadan bombalayıb. Qeyd edək ki, Azov alayı mülkilərin təxliyəsindən sonra Rusların Azovstala hücum etdiyini bildirmişdi. Hücum zamanı 5 Rus işğalçısının da məhv edildiyi qeyd olunmuşdu.